Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron 1 yaşayış kompleksində 13 mərtəbəli binanın 13-cü mərtəbəsində lift birbaşa olaraq mərtəbəyə qalxan 3 otağa düzəlmə, zal studiya tipli bir mənzil çəkib təqdim edirik dəyərli izləyicilər. Mənzil əşyalı şəkildə satılır, kupçalıdır, heç bir kredit borcu yoxdur. Qonaq otağı zalından təqdimat aparırıq. Mənzildə hazır kirayəçi var. Gördüyünüz kimi bütün əşyalar hamısı qalacaqdır. Mətbəxdə nə varsa hər bir şey qalacaqdır. Döşəməsi parket bir döşəmədir. Mənzilin sizə təqdim edirik dəyərli izləyicilər bir yataq otağını. Bu orijinal proyektdir. Mənzilin texniki pasportunda da bu şəkildədir. Burada da müstəqil olaraq pəncərə var dəyərli izləyicilər. Normal şəkildə yataq otağı, uşaq yataq otağı, iş otağı kimi istifadə edə bilərsiniz. Eyvana keçid burdandır. Eyvanda kombinin aparatı var, qazın sayğacı var. Və mənzilin sizə təqdim edirik digər bir otaqlarını. Burada bir də işıqlanmada bir qədər zəiflik var. Dəyərli izləyicilər, giriş qapısıdır, qardırob şkafı var girəndə sol tərəfdə. Sanitar qovşaq girişdən daxil olduqda sol tərəfdə ümumi sanitar qovşaqdır. Bütün aksesuarları var. İsti sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Mənzildə metlaq qranitdir buranın döşəməsi və giriş qapıdan daxil olduqda qarşı-qarşıya gəldikdə isə mənzildə yataq otağıdır. Yəni burada proyektdə heç bir dəyişiklik edilməmişdir. Burada da gördüyünüz əşyaların hamısı qalır və mənzildə yaşamaq və alıb kapital kimi investisiya üçün, yatırım üçün əla bir təklifdir dəyərli izləyicilər və qiymət əla qiymət təyin edilmişdir. Açıqlama bölməsində elan ediləcəm. Əgər sizin də Xırdalanda və Masazırda satlıq əmlakınız varsa, mənzil alıb satmaq istəyirsinizsə bizə etibar edin. Əmlak alıb-satqı işlərini bizə etibar edə bilərsiniz. Bizi izləməyə davam edin. Sağ olun.